Bəli. Düzdür, bu görüşdən danışdıq, çox doğru məqamlar da vurğuladınız Hikmət bəy. İstədim bir qədər keçək, çünki vaxtımız müəyyən qədər məhduddur və bütün detallara istərdim toxunaq. Əsas məsələlərdən biri delimitasiya məsələsi. Gərək kəndlərlə bağlı, az öncə xəbərini də təqdim etdim. Geodeziya işlərinin başlayıblar artıq, ölçmə biçmə işləri gedir və digər bir tərəfdən təbii ki, mina təmizləmə prosesləri də həyata keçirilir. Yəni Ermənistan görür ki, mayın 20-sinə kimi bu prosesi sürətləndirib Azərbaycan sərhədçilərinə təhvil verməlidir həmin ərazini. Ancaq müdaxilələr də görürük biz. Hikmət bəy, müxtəlif bir formalarda, dezinformasiyalarda yayanlar var və orada əlavə təxribat işləri ilə məşğul olanlar var. Dünən də bir xəbərlər çıxmışdı, 7 nəfər döyüş qardaşlığı nümayəndələri həbs olundular. Yəni, müxtəlif formalarda təxribatlar gəlir. Az öncə də bir xəbər də verdi ki, bunlar pullu formada, hansı ki, bir variant da var, çox xüsus olaraq Vardanyanın təşkilatlarından birinin təşkilatçılığı ilə, başçılığı ilə pul qarşılığında tutulmuş şəxslərdir ki, həmin əraziyə gətirilir və orada Ermənistan-Gürcüstan yolu bağlanır. Yəni, bu cür formalar, fərqli formalarda biz təxribatları görürük. Bunun ardı arxası kəsilməyəcəyimi ta ki, o kənd bizə təhvil verilənə qədər? Əlbəttə ki, kəsiləcək ya da kəsilməlidir. Əgər Ermənistan doğrudan da prosesi manipulyasiya etmək istəmirsə, həqiqətən sülhlə bağlı atdığı adımlarda qərarlıdırsa, dediyimiz, bax, sizin də səsləndirdiyiniz o etirazçılar ki var, bir qrupu radikallar tərəfindən təşkil olunur, başqa bir qrupu Ruben Vardanyanın adamları tərəfindən təşkil olunur. Mənə elə gəlir ki, Ermənistan bunları aradan qaldıra bilər və qaldıracaqdır da. Ona görə ki, sülh artıq sülh prosesi gözləmir. Əslində, nə baş verirdi bu hadisəyə qədər? Regionda hərbi, siyasi, diplomatik eskalasiya günü-gündən artırdı, günü-gündən artırdı. Hamının müharibə proqnozlaşdırdığı bir vaxtda birdən-birə iki ölkə arasında yaradılmış komissiyanın bəyanatından bəlli oldu ki, razılaşma var. Bu, sülhə doğru kəskin dönüş adlandırıla bilər. Yəni, hamı əslində müharibə proqnozlaşdırırdı. Lokal müharibə, əlbəttə ki, böyük miqyaslı müharibədən söhbət getmirdi. Bu kontekstdə tamamilə yeni bir gündəm yarandı. Həm Ermənistan-Azərbaycan münasibətlərində yeni sülh gündəmi yaranmış oldu. Həm də dünya ölkələrinin münasibətində, görürsünüz, Qafqaza, Ermənistan-Azərbaycana yeni baxış formalaşdı. Baxın, nə baş verir? Hazırda bugünkü açıqlamadan belə çıxır ki, may ayının 15-nə qədər bu proses başa çatmalıdır. Delimitasiya və demarkasiya hər ikisi başa çatmalıdır. Bunun üçün ekspertlər səviyyəsində iş aparılır. Mən düşünürəm ki, burada həm xəritələr, kartoqrafik materiallar, topoqrafik materiallar, çünki ərazi çox kiçikdir, orada mütləq topoqrafik materiallara da ehtiyac olacaqdır. Ayrı geodezik fəaliyyət və kosmogeodezik fəaliyyət. Azərbaycanın peykləri vasitəsində biz o koordinatlarının hamısını dəqiq bilirik. Yəni, bu fəaliyyət hamısı paralel aparacaqdır ki, elə əslində o ölçmələr, xüsusi taxometr vasitələrindən, GPS aparatları vasitəsindən bu koordinatlar dəyişdiriləcəkdir. Burada nədir? Paralel bir, necə deyim, razılaşma falan biz görəcəyik mi? Şübhəsiz. Nəzər alsaq, indi Ermənistan tərəfdən hələ ki bir addım görmüşük. Azərbaycanın hələ ki bir rəsmi bir açıqlama mövqeyi yoxdur. Yəqin ki, qarşılıqlı formada olacaq. Qarşılıqlı formada olacaq. Çünki razılaşma belədir ki, iyul ayının birinə qədər Delimitasiya, demarkasiya və sərhəd təhlükəsizliyi komissiyasının, hər iki tərəfdən olan komissiyanın əsaslanması təsdiq olunacaq. Bu artıq o deməkdir ki, razılaşdırma var əvvəlcədən. Hər iki ölkənin Nazirlər Kabineti bunu təsdiq etməlidir. Və beləliklə, bu komissiyanın fəaliyyəti üçün bir hüquqi baza da yaranmış olacaq. Ona görə mən düşünürəm ki, ilkin mərhələdə bu sərhədin ən çətin və ən mübahisə doğuran ərazisində delimitasiya və demarkasiyanın aparılması, mərz nişanlarının basdırılması dəyişməz 3 coğrafi koordinatla, yəni təbii coğrafi koordinatla möhkəmləndirilməsi ki, sonradan bunu dəyişmək olmasın. Çünki biz etibar etmirik yerimənlərə. Sovet dövründə burada mərz nişanı bastırılıbdır. Gecənin birində gəlib bunu götürüb 3 kilometrə qabaq olublar, mərz nişanı buradadır. Ona görə sərhəd delimitasiya demarkasiyası dəyişməyən coğrafi koordinatlar üzrə təsbit edilir və möhkəmləndirilir. Yəni, filan dağdan, filan əraziyə qədər olan, tutaq ki, 500 metrlik məsafədə, filan yerdən başqa bir coğrafi koordinatla təsdiq olunan, yəni dəyişməyən, o tarixi coğrafi relieflər dəyişmir, bilirsiniz ki, ona görə də sabah bu mərz nişanları dəyişdirilməz. Mən düşünürəm, bax, bu proses gedir və 15-nə qədər başa çatmalıdır. Ona görə də bu, Ermənistanda bilirsinizmi? Öz mövqeyini açıq şəkildə bildirməyən, yalnız və yalnız seçki qutusunun başında bildirən böyük bir sükut çoxluğu var. Hansı ki, onlar 21-ci ildə
müharibəni uduzmuş Paşinyan hakimiyyətə gətirdilər. Mən düşünürəm ki, bu böyük o sükut kütləsinin mövqeyinin qabağında 3-5 nəfər radikalın meydana çıxması heç nəyi dəyişə bilməz və kiminsə maliyyəsindən çıxıb etiraz bildirənlər heç nəyi dəyişə bilməzlər. Paşinyan da arxaindir ki, yəni hər hansı bir dövlətin güc aparatından istifadə edib onlara verilən cəza bu radikallara və yaxud pul müqabilində manipulyasiya edənlərə verilən cəza kütləvi narazılığa səbəb olmayacaq. Artıq Paşinyan bundan əmindir. Ona görə də bu cəsarətində addımları atır və atmalıdır. Mən düşünürəm ki, daha radikallar addımlar atmalıdır. Amma görüş də tələb etmişdilər, xatırlayırsınızsa. Artıq məncə arxada qaldı, Miguel Grigoryanla görüş tələb etmişdilər. Bu da imtina etdi, getmədi və mən düşünürəm ki, belə də lazımdır. Yəni, bu görüşlər sonsuz bir manipulyasiyaya çevrilə bilər.